Salam. Mən Bərdə Regional Mədəniyyət İdarəsinin Yevlax Şəhər 1 nömrəli Uşaq Musiqi Məktəbinin fortepiano müəllimi Səfər Əliyeva Füsalə. 1-ci sinif şagirdim Məmmədova Nurayla dərsə başlayırıq. Bugün biz menuet üzərində işləyirik. Menuetin bəstəkarı kim idi? Ay sağ ol. Bildiyimiz kimi bax, Alman bəstəkarıdır. Menuet özü qədim fransız rəqsidir. Ölçüsü 4/3 olur. Tempi isə astadır. Özünün də özünə məxsus xüsusiyyəti qədim zamanlarda, saraylarda baş əyməklər, reveranslar, belə incə-incə hərəkətlər bu rəqsdə özünü göstərirdi. Menuet sözü fransızca kiçik addım deməkdir. Əsərin tonallığı re minor tonallığıdır. Əvvəlcə biz əsəri sağ və sol əldə təhlil etmişdik. Deməli, biz belə düşündük ki, əslində menueti, səsləri hər ikisini aydın eşitməkdən ötürü iki alət olsa daha yaxşı olar. Biz birinci skripka açarında yazılan notları hansı alətdə təsvir etmişdik? Skripkada. Ay, sağ ol. Basta yazılanları isə? Violonçeldə. Ay, sağ ol, violonçeldə. Deməli, biz bir şeydə müqayisə etdik ki, menuet fransız xalqının rəqsi olduğu kimi, məsələn, Polşa xalqına məxsus polka rəqsində, polkada həm müşayiət, həm də melodiya var. Çünki o homofon musiqisi kimi götürülür. Sol əl, sağ əli müşayiət edir. Amma menuetdə sadə polifonik forma olduğu üçün sağ əldə də, sol əldə də hər iki səsin istiqaməti də, hərəkəti də aydın eşitdirilir. Hərəsinin özünə məxsus ifadəsi yaranır. Sağ əldə sağ əl melodiyanın hərəkətini göstərir. Qulaq as. Burada ikinci oktavada fa səsi xaricdir. Mən onu sənə bir oktava yuxarıda göstərəcəm. Adımlarını təsvir edir. Bax, bu birinci ifadə idi. İndi sol əl göstərim mən sənə. Burada rəqsin adımlarını təsvir edir. Bu qayda ilə indi sən birinci ifadəni göstər, Nuray. Deməli, ikinci ifadədə bax, burada birinci hissə bitir. İkinci ifadəni göstərək və bir şey də qeyd edim ki, sənə əsər re minor tonallığı ilə başladı, amma 6-cı xanədən keçdi major tonallığına, həm də öz majoruna, fa majorda tamamlandı. İkinci hissəni göstər. Deməli, biz öyrəndik ki, səslərə hərəsinə hər birinə aydın-aydın daha yaxşı qulaq asın. Öyrəndik ki, menuetdə səsin axıcılığı əmələ gəlməlidir. Yəni, orada o həmən melodiya yaranmalıdır. Nuray, hər müşə menuet çalanda, deməli, səslərə ikisinə də diqqətlə qulaq as. Hər birinin ifadəsinə ikinci hissəni də bu qayda ilə çalıb işləyirsən. Yaxşı, deməli, biz başa düşdük ki, burada hər bir səs aydın eşidilməlidir. Və biraz da sağ əldə melodiyanın hərəkətində musiqinin axıcılığına daha çox fikir ver. Oldu? Hələlik.